Salam əziz izləyicilər. Bugün biz sizinlə xırda gümüşü və kristal muncuqlardan zərif bir qolbaq hazırlayacağıq. Bizə lazım olacaq xırda gümüşü və kristal muncuqlar, qolbaq üçün bağlayıcı və xalqa, muncuq düzümü üçün iynə və leska. Elə isə gəlin birlikdə başlayaq. 3 xırda gümüşü və bir bağlayıcı götürüb iynə leskadan keçirdiririk. Muncuqları leskadan aşağı hissəyə endiririk. İynə leskamızı təkrarən bir də muncuqların içindən keçirdiririk. İki tərəfdən leskanı əlimizə götürüb 2 düyün vururuq. Düyün vururuq ki, bizim muncuqlarımız leskadan açılmasın. Muncuqları əlimizə götürüb iynə leskanı muncuqların içindən keçirdiririk. Artıq leskamızı qayçı ilə kəsirik. Beləliklə bizim qolbağımızın bağlayıcı hissəsi hazırdır. Qolbağımıza davam edirik. 2 kristal və 2 xırda gümüşü muncuğu götürüb bağlayıcı hissədə gümüşü muncuğa birləşdiririk. İynə leskamızı kristal muncuğun içindən keçirdiririk. Bir xırda gümüşü muncuq əlavə edirik. Bir də əlavə edirik bir xırda gümüşü muncuq və iynə leskamızı kristal muncuğun içindən keçirdiririk. Bir gümüşü muncuq da əlavə edirik və iynə leskamızı 2 gümüşü muncuğun içindən keçirdiririk. İynə leskamızı bir kristal və gümüşü muncuqların içindən keçirdiririk. Keçirik qolbağımızın ikinci hissəsinə. 2 gümüşü və 2 kristal muncuğu götürüb bir gümüşü muncuğun içindən iynə leskamızı keçirdiririk. Əlimizdə muncuqları fırladırıq və iynə leskamızı bir gümüşü muncuğun içindən keçirdiririk. Və bir gümüşü muncuq da əlavə edib kristal muncuğa birləşdiririk. Bir gümüşü muncuğu gümüşü muncuğa birləşdiririk. Və yenə də əlavə bir gümüşü muncuğu götürüb kristal muncuğun içindən iynə leskamızı keçirdiririk. İynə leskamızı 3 gümüşü muncuğun içindən keçirdiririk. Və aşağı hissədən yuxarıya doğru iynə leskamızı kristal muncuğun içindən keçirdiririk. İynə leskamızı bir gümüşü muncuğun içindən keçirdiririk və keçirik qolbağımızın üçüncü hissəsinə. 2 tünd göy kristal və 2 gümüşü muncuğu götürüb gümüşü muncuğa birləşdiririk. Əlimizdə çevirib muncuqları iynə leskamızı kristal muncuğun içindən keçirdiririk. Əlavə bir gümüşü muncuğu gümüşü muncuğa birləşdiririk.
Bir də əlavə bir gümüşü muncuğu götürüb kristal muncuğun içindən iynə leskamızı keçirdiririk. Bir də əlavə gümüşü muncuğu götürüb iynə leskamızı 2 xırda gümüşü muncuğun içindən keçirdiririk. İynə leskamızı kristal muncuğun içindən keçirdiririk. Və bir də xırda gümüşü muncuğun içindən də keçirdiririk. İynə leskamızı 2 gümüşü muncuğun içindən də keçirdiririk. Keçirik qolbağımızın 3-cü hissəsinə. Eyni qaydada qolbağımızı muncuqlarla toxuyuruq. Əziz izləyicilər, videoda muncuqlara diqqətlə fikir verin. Görün hansı muncuğun arxasıca hansı muncuq gəlir. Belə olduqda sizin qolbağınız düzgün alınacaq. Xırda gümüşü və kristal muncuqlarla olan qolbağımıza davam edirik. Bir gümüşü muncuq da əlavə edib kristal muncuğun içindən iynə leskamızı keçirdiririk. Əlavə bir gümüşü muncuq da gümüşü muncuğa birləşdiririk. Bir gümüşü muncuq da əlavə edib iynə leskamızı kristal və gümüşü muncuğun içindən keçirdiririk. İynə leskamızı 2 xırda gümüşü muncuğun içindən də keçirdiririk. İynə leskamızı kristal və xırda gümüşü muncuğun içindən keçirdiririk. Və belə qaydada qolbağımıza davam edirik. Qolbağımızın çox hissəsi hazırdır. Keçirik qolbağımızın bağlayıcı hissəsinə. Bir halqa 2 xırda gümüşü muncuğu götürüb gümüşü muncuğa birləşdiririk. İynə leskamızı dairəvi şəkildə bir də muncuqların içindən keçirdiririk. İynə leskanı muncuqların arasından keçirdiririk və 2 düyün vururuq. Və iynə leskamızı muncuqların arasından bir də keçirdiririk. İynə leskamızı muncuqların arasından keçirdirib bir düyün vururuq. Və bir də iynə leskamızı muncuqların içindən keçirdiririk. Və artıq leskamızı biz qayçı ilə kəsirik. Beləliklə, bizim qolbağımız hazırdır. Əgər videonu bəyəndinizsə, like edib, rəy bildirib, yaxınlarınızla paylaşaraq kanala dəstək olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Hələlik.